Şotlandiya şirkəti Füzulidə tikilən aeroportun ərazisinin minalardan təmizlənməsini başa çatdırıb. İllərdir davam edən münaqişə nəticəsində Dağlıq Qarabağ regionu müharibənin qalıqları olan partlayıcılarla həddindən çox çirklənib. Bu barədə məlumat Azərbaycanın işğaldan azad edilmiş Füzuli rayonunda mina təmizləmə fəaliyyəti ilə məşğul olan Şotlandiyanın Artwork Group şirkətinin açıqlamasında əksini tapıb. Logistik problemlərə və xüsusilə də COVID-19-un yaratdığı çətinliklərə baxmayaraq, şirkət Azərbaycanla razılaşdırılmış 14 gün müddətinə işlərini tamamlayıb. Şirkətin nümayəndəsi onu da əlavə edib ki, Azərbaycan hökumətinin planı qarşıdakı 2 il ərzində bölgə iqtisadiyyatını dirçəltmək və ən əsası cəmiyyət üçün lazımlı bir stimul olan daxili və xarici uçuşları təmin etməkdir.